İkinci hissə. Paylaşmaq gözəldir. Bir gün Şabalıd yeni oyuncaqla evdə oynayırdı. Az keçdi ki, qapı döyüldü. Tələsərək qapını açdı və gördü ki, dostu Bəyaz gəlib. Xoş gəlmirsən, Bəyaz. Necəsən, mənim dostum? Yaxşıyam, sən necəsən? Neynirsən? Mən də yaxşıyam. Heç, oyun oynayıram. İstəyirsən, gəl içəri. Yaxşı. Oynayaq, mən də gözəl binalar düzəldim, şəhər yaradaq. Bəyaz əlini bir kərpicə atanda, Şabalı tez tələsik onun əlindən aldı. Bunu görən Bəyaz küsdü və çıxıb getdi. Bəyaz, sənə nə olub? Heç nə. Yalan demə, nəsə olub, axı, görürəm. Şabalıd gilə getmişdim, gördüm oyun oynuyor, istədim mən də oynayım, əlimdən aldı, buna görə mən də ondan küsdüm. Heç nə olmaz, gəl bir yerdə voleybol oynayaq. Yaxşı. Gözdə gedim, topu gətirim, gəlirəm. Necəsən, Bəyaz? Heç yaxşı deyiləm. Nəsə baş verib? Şabalıddan küsmüşəm, mənə oyuncağını oynamağa vermədi, ona görə də kefim yoxdur. Dur, gəl oynayaq. Yumaq, sən də gəl. Tut, tut. İndi at. At, ap. Tut, Bəyaz. At, at da. At, at. Aha, bax belə. Yumaq, tut, tez ol. Yerə düşməsin, ha. Əla, əla. Bəyaz, tut. At. Apa. Apa. Mən də oynamaq istəyirəm. Bizim oyunçuya ehtiyacımız yoxdur. Məndən küsmüsüz? Biraz düşün, səbəbini tapacaqsan. Bəyaz, bağışda məni. Mən oyuncaqlarımı paylaşmalıydım. Üzr istəyirəm. Heç nə olmaz, bağışladım. Çox sağ ol. Əla, onda sən də bizə qoşul. Dostlar bir-biri ilə paylaşmağı bacarmalıdırlar. Boşuna atalarımız deməyib. Dost dosta tən gərək, tən olmasa gen gərək. Dostluq birliyi də oynamaq, yemək, şənlənmək və kədərli, sevincli anları yaşamaqdır. Dostu itirmək həyatda ən böyük kədərdir. Nə gözəl dedin. Eşq olsun dostluğa və dostlarıma.